Çıldırdım naradeyiz, bağırıp yüküm bayrağına. Çıldırdım naradeyiz, bağırıp yüküm bayrağına. Tırmalarsan sağ koluna, İzlediğiniz yoluna. Tırmalarsan sağ koluna, İzlediğiniz yoluna. Fırtınalar yolsun yana. Başta. Himni. Ya himni yok. Sağ ol. Himni olmaz. Oturan yerde himni okunmaz. Maaşın ne garasından başlayacaksın? Himni okunmaz. Benim de ayağa kalkıyor. Himni öyle takıl. Himni okuyarken ayağa kalkmadan mecbursa. Şey yok ya. Hadi başta görelim. Başka bir misiniz? Yetiştirip bu ellere yolladı. Bu torbağa kurban deyip Allah'a ısmarladı. Boş oturma çalış dedi, hidmet eyle vatana. Sütüm sana hal olmaz, sen başaysan düşmana. Azerbaycan askeri Yastığımız vatandaşı, yorganımız zar olsun. Biz bu yoldan döner olsun, namus bize var olsun. Ne güzeldir ölmek bize, sevimli vatan için. Yanar yürek, yüz eşkine daima için. Bol şiirleri, hey! Bize sevimli vatan için. Yanar yürek, yüz eşkine daima için. Ne güzeldir ölmek bize, sevimli vatan için. Yanar yürek, yurt eşkine daima için. Marş ilerim, hey marş ilerim. Azerbaycan askeri, bana bak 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 bak. Dön askeri, hey dön askeri. Azerbaycan askeri. Bravo, Azerbaycan yurdu. Sen başla. Sen alsın mesela.
Ay beyzen elin yan. Hoş mu güzeli bir savaşan. Ay beyzen elin yan. Çok güzel bazı dedi. Aynı pavonlar aynı. Senden teselli bir zabit mundiri. Bir tutuzlu taşırttı. Aynı pavonlar. Aynı pavonlar. Cenab-ı Leytinat. Aynı bir savaşta ay vermene Allah demeyen kör olsun. Azerbaycan bir olsun. Azerbaycan bir olsun. Faray faray ben Türkçe. Kurar Türk'ün düşmanı. Beni söndü. Ermeni. Alt şu başı. Bas Rus Ermeni. Bunlar Türk'ün düşmanı. Bas Rus Ermeni. Bunlar Türk'ün düşmanı. Haray haray ben Türkçe. Haray haray ben Türkçe. Haray haray ben Türkçe. Haray haray ben Türkçe. Paşit abiniz Ankara. Bir sana paslar hara. Paşit abiniz Ankara. Bir sana paslar hara. Bravo! Kolumda kesilçiller kral gelen. Bravo! Kral! Azatlık istemiren bir hap gibi, derman gibi. İsteyirem sabah gibi, güneş gibi, hayat gibi. Çekil, çekil ey gazetkan. Ben bunun elin cür sesliyem. Gerek değil sistemde. Ben ırmanlar tekmesiyem. Ben... Bravo! Bizi bir bayrağı Dedem gözün aydın, ay gözün aydın. Dedem gözün aydın, ay gözün aydın. Ceylanların Tebriz dedim elədi. Ceylanların Tebriz dedim elədi. Dedem gözün aydın, ay gözün aydın. Dedem gözün aydın, ay gözün aydın. Araz axım, kürə tökülür, durulur. Araz axım, kürə tökülür, durulur. Deli könül ay ulduza vurulur. Deli könül ay ulduza vurulur. Bugün sabah Xudafərin qurulur. Bugün sabah Xudafərin qurulur. Dedem gözün aydın, ay gözün aydın. Dedem gözün aydın, ay gözün aydın. Ulan elçi bəyin şeyi. Bravo. Elçi bəyin uzakta. Əhsən. O bizim yolumuzdur. Götürsək də varmasaq da o yol bizim yolumuzdur. Ama Azerbaycan bir olsun, istemeyen kör olsun. Azerbaycan bir olsun, istemeyen kör olsun. Resulzade kesemezsin.
Yazır özdök aşağı yazır. Bu gece de yatabilmirəm. Bedir fikir başta tığyan. Fikir başdan atabilmirəm. Qalq ayağa Azərbaycan. Dünya mənə olub tutar. Və rahat an qəlbim var. Olub hamı sənə düçar. Qalq ayağa Azərbaycan. Təriqətə açalandın. Dövlətlərə parçalandın. Hətta artıq çox yıqandın. Qalq ayağa Azərbaycan. Dövlət qurdun cümhuriyyət, 23 ay və nəhayət, suqud etdi, dedi millət, qalx ayağa Azərbaycan. Düz 70 il sən qəfəsdə, bir quş oldun həm də xəstə, fikir vardı hər bir kəsdə, qalx ayağa Azərbaycan. 88 ilində sən, tez oyandın qəfil birdən, dilə gəldi qaya çəmən, qalx ayağa Azərbaycan. Bir dəyə yoxlarmıyım. Sənət ələ qurdu düşmən. Doxsanlarda oldun süper. Sən göstərdin əsil hünər. Qarabağdan gəldi xəbər. Qalx ayağa Azərbaycan. Əhsən fayi. Türk dünyası ilə Türk dünyası ilə qoşa, irəli get, sən də yaşa, var olmaq üçün başdan başa, qalx ayağa Azərbaycan, qalx ayağa Azərbaycan. Bravo! Vay, nə gözəl şeydir. Gülürlər, böhran ayağa sırf yeri girildi, nadanlar cəhana sahib durubdu, ariflər dərd çəkilib, hər girildi. Sağ ol, şahı. Yaşa, yaşa. Utanmır, çəkilmir, qorxmur. Ələsmir, haqdan tökənin əlləri əsmir, çöpü poradağız baltada gəsir. Sağ ol aşıq. İdiklər dərd çəkivər yerindi, gödü qarı sücayətin bağrının, sor yoxdur qərbindəki ağrının, oğru düzün, əydicəcə doğrunun, tutup yaxasından sürgür indi, adınlar cəhəmə bir. Davam edə, davam edə. Sücayətdən bilə, bir də de sücayətdən, sən zəni. Sənlə qürür duyuram. Büyüşün kamilim mənim. Məndə nə yox? Mən bir şey dönmədə geriyə. Düşmən qırar qapını, biz içərdə qayğısız, nə evləri ayırır, nə bir evli oluruq. Ayıltmadı qələmin bu türkü ilə cəmi. Nə qoydular yazmağa, nə kəsdilər qələmi. Yaşa var! Eşk olsun! Eşk olsun! Əli bəy Şehzadənin şiiri. Könlüm quşu qanat çalmaz, sənsiz bir an Azərbaycan. Könlüm quşu qanat çalmaz, sənsiz bir an Azərbaycan. Xoş günlərin getmir müdam xəyalımdan Azərbaycan. Xoş günlərin getmir müdam xəyalımdan Azərbaycan. Səndən uzaq düşsəm də mən eşqin ilə yaşayıram. Səndən uzaq düşsəm də mən eşqin ilə yaşayıram. Yaranmış qəlbim kimi qəlbi viran Azərbaycan. Yaranmış qəlbim kimi qəlbi viran Azərbaycan. Bütün dünya bilir sənin qüdrətinlə, dövlətinlə. Bütün dünya bilir sənin qüdrətinlə, dövlətinlə. Abad olub, azad olub mülkü İran Azərbaycan. Azad olub, azad olub mülkü İran Azərbaycan. Qurtarmaq üçün zalimlərin əlindən rejim şadını. Qurtarmaq üçün zalimlərin əlindən rejim şadını. Öz şümşadın olub başdan başa alqan Azərbaycan. Öz şümşadın olub başdan başa alqan Azərbaycan. Nisutini inqilabda şirin vətən üçün fərhat. Nisutini inqilabda şirin vətən üçün fərhat. Külük vurmuş öz
başında zaman zaman Azerbaycan. Küreç uymuş öz başına zaman zaman Azerbaycan. Evlatların da vaxta dek tərci vətən olacaqdı. Evlatların da vaxta dek tərci vətən olacaqdı. El ele ver, üsyan elə, oyan, oyan Azerbaycan. El ele ver, üsyan elə, odlarından kül alandı başımıza. Destirgan odlarından kül alandı başımıza. Kolu bağlı kalacaktır. Ne vaxta can Azerbaycan? Kolu bağlı kalacaktır. Ne vaxta can Azerbaycan? Şehriyarın üreği de seninki tek yaralıdır. Şehriyarın üreği de seninki tek yaralıdır. Kalk ayağa, üsyan elə. Kalk ayağa, üsyan elə. Azadlıqdır mənə məlhəm, sənə dərman Azərbaycan. Azadlıqdır mənə məlhəm, sənə dərman Azərbaycan. Var ol. Var ol, sağ ol. Sən getsin, sən şey durur. Niyə bugünə düşdün, ay mənim məmləkətim? Özümə düşman olub aşıqdaşan sərvətim. Bir vaxt sən də xan idin, vaxt da hökmüran idin. İndi sənə nə oldu, ağullaşan millətim? Daşında da zər bitər, yetdi arxana yetər, dilənçidən beş betər yoxsullaşan millətin. Namusuyla, arıyla, keçdiyi yollarıyla, böyük oğullarıyla oğullaşan millətin. Savaş hünərləriylə, qəhrəman ərləriylə, böyük zəfərləriylə sağullaşan millətin. Dəmir qıran dişiylə, igidlik vərdişiylə, öz şanlı keçmişiylə nağıllaşan millətin. Öz xalqının öz övladı, öz özünü ovladı, səbrini buxovladı, səbri daşan millətin. Necə dözdün bir belə müsibətə müşkilə, çəkdiyin sitəm elə ayollaşan millətin. Nə gündəsən, nə gündə gör qalmayıb külüm də, qeyrətsizlər əlində bugün çaşan millətim. İstəyirəm çaşmaya, dərdi ilə yollaşmaya, bir daha qullaşmaya, xan oğlu xan milləti. Bravo! Bravo! Adın ilə başlar adım, canlı vətən Azərbaycan. Sən ulusan əzəldən bil, ulu öndər Rəsulzadə. Doğru zaman, doğru məkan sənin doğulduğun andır. Millətinin öz bayrağı adın ilə dalğalandı. Keçdi zaman, keçdi illər, neçə-neçə dövr bitdi. Unutmadı səni illər, adın ilə gəldi getdi. Bir kərə yüksələn bayraq, bir daha enməz dedin. Cumhuriyyət qurmaq üçün gəncliyini fəda etdin. 23 ay çəksə də ki, çox böyük bir uğurdu bu. Millətimi azadlığa daddırmışsan, doğrudur bu. Əsil vətən sevdalısı, o vaxt səndin, elin bilsin. Bütöv Azərbaycanımın, qoydun sən bir növrəsin. O day bu day Azərbaycan adın ilə alovlandı. Səndən sonra böyük öndər, vətən qalxdı, xalq oyandı. Sovet gəldi qan gölünə, çevrildi Azərbaycanım. Amma bildi işğaldı bu, oyanmışdı xalqım məni. Biz burdan düşməmişdən qabaq, 3-4 dənə slogan deyə sorun. Bəli, geçirik. Yox, sürücü bizi gözləyəcək. Haray, haray, Türkəm! Haray, haray, Türkəm! Haray, haray, mən Türkəm! Haray, haray, mən Türkəm! Azərbaycan bir olsun! Azərbaycan bir olsun! Azərbaycan bir olsun! Paytaxtıda bir olsun! Azərbaycan bir olsun! Paytaxtıda bir olsun! Azərbaycan bir olsun! Paytaxtıda bir olsun! Rus, Fars, Ermeni! Bunlar Türk'ün düşmanı! Rus, Fars, Ermeni! Bunlar Türk'ün düşmanı! Rus, Fars, Ermeni! Başka bir zanka! Başka! Başı Dəbriz, Ankara! Biz Sarafaslar hala! Biz Sarafaslar hala! Sami! Sadi, sadi, sahte, sahte. Sahte.